Salam, hər vaxtınız xeyirli olsun. Dəyərli izləyicilər, sizlərə Xırdalanda tam mərkəzdə satış hüququ birbaşa olaraq məndə olan, yaşayış olmayan, haçarı məndə, nəqd və dövlət ipotekasına yararlı, kupçalı, tam əşyalı super bir mənzil təklifimiz var. Mənzil aşağı mərtəbədə yerləşir, dəyərli izləyicilər. Yalnız real müştəriyə göstərirəm. Birbaşa alqı-satqıya gedib haçarı təhvil verirəm. Qiymət olaraq gözəl qiymət təyin edilmişdir. Ümumi sahəsi mənzilin 94 kvadrat metrdir və mənzil 2 otaqdan 3 otağa düzəlmədir. Bu mənzilin bu binada belə bir mənzil yoxdur və boş belə deyim, əşyası olmayanı mən dediyim qiymətə təklif olunur. Qonaq otağı zalından təqdimat aparmışıq. Mənzili alıb rahatlıqla 600 manata kirayə verə bilərsiniz, dəyərli izləyicilər. Belə bir gözəl, gördüyünüz kimi qonaq otağı zalıdır. Bütün əşyaları var, əla vəziyyətdədir. Mənzilin mətbəxinə keçid qonaq otağı zaldandır. Gəlin sizə təqdim edək. 2 otaqdan 3 otağadır. Eyvan da həmçinin buradadır. Mətbəxini görürsünüz, keyfiyyətli mətbəxi vardır. Bütün elektrotexniki əşyaları var. Dəyərli izləyicilər, super bir variantdır. Və mənzilin döşəməsi əla növ parketdir. Çox səliqəli bir mənzildir. Hazır köç yaşa, yəni burada heç bir ustaya, heç bir təmirə ehtiyac olmayan bir mənzildir. Mənzilin dəhlizindən təqdimat aparırıq. Gözəl bir dəhlizi var. Dəyərli izləyicilər, mənzilin giriş qapısıdır. Belə bir qardırob şkafı var. Gəlin sizə təqdim edək otaqları da. Geniş bir dəhlizi var. Sanitar qovşaqları mənzildə ayrı-ayrıdır. Bu sanitar qovşaqlardan biridir. Görürsünüz, bütün aksesuarları var. Metlaq qranit olan istəyərdə stipoldur. İsti sistemi kombidir. Kombi radiator bateriyaları vardır və sanitar qovşaqlardan ikincisini təqdim edirik. Bu da ikinci bir sanitar qovşaqdır. Mənzilin sizə qonaq otağı zalını, mətbəxini təqdim etdim və mənzilin iki yataq otağı var. Bu uşaq yataq otağıdır. Burada da dəhlizdən daxil oluruq. Burada da gördüyünüz kimi bu çarpayılar, bütün mebellər vardır və mənzilin sizə təqdim edək əsas yataq otağını. Burada da gözəl bir mebellər nəzərdə tutulmuşdur. Belə bir gözəl dizaynı vardır. Belə bir şkafı var. Çox bahalı əşyaları var mənzilin. 2 kondisioneri var. Yəni bu mənzili almağa tələsin, dəyər bu mənzili almağa super bir variantdır. Dəyərli izləyicilər, bina tam yaşayışlı, qazı, suyu, işığı, 2 sürətli lifti var. Yeraltı, yerüstü dayanacağı var. Kupça çıxarış əldədir. Qiyməti açıqlama bölməsində elan edəcəm. Əgər sizin Xırdalan şəhərində hər hansı satlıq əmlakınız varsa, mənzil satırsınızsa, mənzil almaq istəyirsinizsə bizə müraciət edin. Bizi YouTube, Instagram, TikTokdan izləməyə davam edin. Bu günə bu qədər. Çox sağ olun.